Adım Frəngizdir. Bioloji valideynlərimi axtarıram. Mən 1968-ci ildə Bakının Səbail rayonunda anadan olmuşam. 3-4 yaşım olanda məni Gürcüstanın Telavi şəhərinə göndəriblər, uşaq evinə. Kimin göndərdiyini bilmirəm. Hər halda anam göndərib. Amma niyə məndən imtina edib, onu da bilmirəm. Yad ölkə, yad insanlar. Mənim üçün çox çətin oldu. Orada bağçaya getdim. 3-cü sinifə qədər də orada oxudum. Bura yeni-yeni alışdığım vaxt, bu dəfə də məni Smatredia şəhərindəki uşaq evinə göndərdilər. 8-ci sinifə qədər orada oxudum. Daha sonra özüm Tiflis şəhərinə getdim. 18 yaşımda ailə qurdum. Kimsəsizliyi ən çox onda hiss etdim. Ata-ana yox, doğma yox, yaxın yox. Sənə xeyir dua verəcək heç kim yox. Bir müddət sonra mən bioloji valideynlərimi axtarmaq qərarına gəldim. Doğum haqqında şəhadətnaməmi tapdım. Orada anam və atamın adları var idi. Anamın adı Hüseynova Zemfira, atamın adı isə Hüseynov Məmməd olub. Bu mənə ümid verdi. Düşündüm ki, onları tapa biləcəm, amma cəhdlərim nəticəsiz qaldı. Və son çarə olaraq səni axtarıram verilişinə müraciət etdim. Sual oluna bilər ki, bu qədər il sonra səni atan, ata-ananı niyə axtarırsan ki? Amma insan bilmək istəyir axı. Niyə onunla imtina eləyiblər? Niyə onu bu qədər uzağa göndəriblər? Düşünün. Bir ömür bu cavabsız suallarla yaşamaq nə demək? Onlar tapılsa və yenə məndən imtina etsələr belə, ən azından bu suallara cavab tapmaq, hardan gəldiyimi, kim olduğumu bilmək istəyirəm. Bu mənim haqqımdır.